Gəlin birlikdə baxaq görək Novasondan və Megastordan uşaqlar üçün yeni il üçün nə hədiyyələr tapırıq. Bizdə 4 uşaqdır, 3 qız, bir də oğlan. Buradan hədiyyəli paketləri seçirik. Belə şirin pişikli 4 ədədini götürdüm. Balaca qızımız üçün bu cür şirin zakolkalar olan bir bölmə tapdım. Bunu da götürdüm. Böyük qızlarımız üçün bu cür saç rezinləri də var. Bunları da götürdüm. Bölmədə isə həm balacalar üçün, həm də böyüklər üçün su butulkaları var. Olan uşağı üçün belə maraqlı dizaynda olanı götürdüm. Balacamız üçün belə şirin, şəffaf rəngində olanı götürdüm və böyüklər üçün də belə maraqlı 2 dənə su qabı da götürdüm. Bizimkilər Cracks'ı çox sevirlər və 4 ədəd pendirlisini götürdüm. Snickers'ı isə bütün yaşlarda sevirik. Onun üçün Snickers'dən də götürdüm. Hələ bunlara baxın, çox gözəldilər. Bu karandaş yonanlardı. Bunlardan da götürdüm. Alışverişim bu qədər. Sağ olun.